gediş-gəliş çox çətindir, məktəbə getmək çətindir uşaqların. Hal-hazırda rahatlıqla gedib gəlirik. Ölkəmizin hər yerində olduğu kimi, Abşeron rayonunda da vətəndaşların yaşayış şəraitinin yaxşılaşdırılması istiqamətində məqsədyönlü işlər görülür. Bu baxımdan Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən, Xırdalan şəhərində sakinlərin gediş-gəlişinin yaxşılaşdırılması məqsədi ilə ümumi uzunluğu 5,4 km olan Heydər Əliyev prospekti, Qalubiyyə, Nizami, Səttar Bəhləlizadə və Hacı Zeynalabdin Tağıyev küçələri əsaslı təmir olunur. Ona paralel Mehdi Hüseynzadə və Qəşəm Aslanov küçəsi isə rayonun daxili imkanları hesabına abadlaşdırılır. Qalibiyyə küçəsində işlər tamamlanıb. Nizami küçəsinin bir hissəsində isə son tamamlanma işləri görülür. Abşeron rayon icra hakimiyyəti başçısının Xırdalan şəhər üzrə icra nümayəndəsi Rafiq Yusupovun sözlərinə görə, hazırda Heydər Əliyev prospektində kommunikasiya xətlərinin təmiri həyata keçirildiyindən yolda asfaltlanma işləri müvəqqəti olaraq dayandırılıb. Abadlıq işlərinə isə 2 həftədən sonra başlanılacaq. Bununla da sakinlərin narahatlığı aradan qalxacaq. Məlumat verildi ki, Nizami küçəsi boyunca köhnə asfalt qatı qazılaraq yenisi ilə əvəz olunur. Çat olan yerlər xüsusi texnika ilə çapılaraq götürülür və həmin yerlərə xırda dənəli asfalt tökülərək, üzərinə bitum vurularaq yeni asfalt örtüyü ilə üzlənir. Sakinlər görülən işlərdən razı qaldıqlarını bildirirlər. Çox gözəl, çox qəşəng, asfaltın qalınlığı öz yerində, gözəllik də ki, gözəllik. Yəni, sakin olaraq razısınız? Əla, əla, razıyam deyəndə lap 2 qat razıyam. Əvvəllər çətin idi, əvvəllər çox çətin idi, gediş-gəliş çox çətin idi, məktəbə getmək çətin idi uşaqların. Mən buna görə möhtərəm Prezidentimiz İlham Əliyevə təşəkkür edirəm, çox sağ olsun. Çətin idi, çətin. İndi asfalt çəkirlər yollar. İndi əladır. Xoşunuza gəlirmi? Bəli. Xırdalan şəhərində asfaltlanma işləri davam etdirilir. Elvin Qudrətov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.